Sual verilir ki, orucluq bəzi yerlərdə bizim ölkəyə nisbətən bir gün tez başlayır. Biz kimə tabe olmalıyıq? Ümumiyyətlə orucduğun başlaması haqqında görüşlər vardır. Aya baxılmaq və ya xod görünmədisə ayın tamamlanmasıdır. Əsl odur ki, aya baxılmalı əgər ay görülmədisə ayın tamamlanmasıdır. Və buna əsasən yəni daha yaxın olan görüş odur ki, Peyğəmbər sallallahu alayhi və sallamın yəni xitabı: "Sumū li ru'yatihi və ifturū li ru'yatihi." Hilalı görərək tutun, ya hilalı görərək bayram edin. Yəni bu bütün ümmətə aiddir və bu həmçinin eyni zamanda da cümhurun, yəni bir çox alimlərin görüşüdür. Və dünyanın hər hansı bir yerində əgər bir kimsə ayı görərsə və bütün müsəlmanlar da buna əsasən, yəni ədalətli bir şahid bunu görübsə, digər müsəlmanlar da buna əsasən oruç tuta bilər. Və bəzən də fərqli fətvlərə əsasən insanlar tutur və ona görə belə bir məsələlərdə də gərək fərqli tutan insanlar da bir-birlərini qınamasınlar və bir-birlərinə xor baxmasınlar və bir-birlərini də əyib tutmasınlar. Çünki bu ibadətlərin də buyurulmasından əsas məqsəd də cemaatın olmasıdır, qardaşlığın olmasıdır. Ona görə dəlilər var. Hər iki tərəfin də dəlilləri var və onu əsaslanır. Və kim hər hansı bir dəlili güclü görərək tutubsa və digər tərəfi yəni digər tərəfə sərt yanaşmasın, əsas olan budur.